Salam, değerli izleyiciler, geceniz xeyir olsun, her birinizi hoş gördük. Sizleri Qəhrəmanlar diyarı olan Tərtər şəhərindən salamlayıram. Əziz izleyiciler, əziz döyüş ailə üzvlərimiz, bugün sizlərə Azərbaycanımızın xeyirxalq insanları və başda ordumuzun xeyirxalq qardaşı, ordubadlı dadaşımızın maddi dəstəyi ilə tikilən evin həyətindəyik. Bugün dəyərli izləyicilər, sizlərə tikdiyimiz evimizi hansı şəraitdə necə olduğunu çəkib göstərəcəyik. Axşamınız xeyir olsun, familiya bacı. Axşamınız xeyir, Nizami qardaş. Allah çox-çox xeyir versin. Sağ olun. Gün o gün olsun ki, gün o gün olsun ki, bu evdən, bu pilləkəndən həmişə övladların üçün gəlin gətirəsən inşallah. Və dəyərli izləyicilər, artıq 3 əskərimiz, 3 Azərbaycan övladı evlə təmin olundu. Sizlərin maddi dəstəyiylə bugün inşallah, bugün həyəcanlıyam, daha doğrusu dəyərli izləyicilər, həyəcanımın, sevincimin həddi hüdudu heç nə ilə ölçülmür. Mən ona görə sevindim, ona görə xoşbəxtəm, ona görə şad oluram ki, bugün mənim müraciətim nəticəsində xeyirxah məhz siz, məhz ordumuz bir ailədə ev tikdi və evimiz artıq tam başa çatıbdır. Nizami qardaş, belə bir adət var elimizin, obamızın. Yəqin ki, şirinlik olmalıdır. Nə söz versən, nə boyun olsan, ol evimizi səfərdir. Ürəyiniz nə istəyir, yəni boyun olan. Ürəyimiz inşallah onu istəyər ki, elə sizin bax bu gözəl balalarınız buradan xoşbəxt həyat yaşasın. Sağ olun, yaşın qardaş. Sizə də, ordubadlı qardaşa da Allah balanızı saxlasın, Allah köməyiniz olsun. Allah sizi arzunuza çatsın. Amin. Yəni, bunu arzunuza. Bəyərli izləyicilər, familiya bacı, sizə söz verəcəm inşallah içəri girəndə. Bəri başdan qoymayan qeyd edim ki, izləyicilərimiz ola bilsin familiya bacımızı tanıyarlar ki, evin açılışında heç bir süpürə açmadı, heç bir çay belə erişən qardaşa dəvət etmədi. Biz həqiqətən bura familiya bacıya demədən gəldik. Yəni, bir anlıq yolumuzu bura saldı. Ona görə familiya bacı hazırlıq işi görməyibdir. Ancaq familiya bacının, Allah bütün dünyadan köçənlərə rəhmət eləsin, atasının deməli yaxın aylarda, yaxın günlərdə daha doğrusu. Gələn ayın axırı. Bəli, gələn ayın axırı il dönümü olacaq. Ona görə burada nə isə muzika təşkil eləmir. Ancaq yəqin ki, yaxın günlərdə, 2-3 gün ərzində bir süfrə, çay süfrəsi açarsınız. Biz də gəlib çəkib izləyicilərimizə göstərərik. İnşallah, dəyərli izləyicilər, hər biriniz like verin. Çünki həqiqətən də like-a like iş görmüşük. Təbii ki, ordubadlı dadaşımız başda olmaqla. Buyurun, hər biriniz ki, evimizin necə, hansı şəraitdə olmasını baxın, şahid olun. Buyurun. Təbrik edin. Sağ olun. Çok sağ olun. Qardaşların ordubadlı qardaşın Allah balasını saxlasın. Allah canını sağ eləsin deyişən qardaşında çatmayan şeyi deyişən mədə sən özündən eləmsən. Mən onu bilirəm.
Yox, niyə? Elə şey olur ki, çatmıyıb ki, sən onun cibindən yərsən. Orada başqa qardaşın da canı sağ əsir. O, mənim uşaqlarıma paltar aldı. Adı Arzu anamız. Arzu xanımın Allah balasını saxlasın. Mənim uşaqlarıma paltar aldı onunla. Elə hər şey, kim mənim evimi köməkli yerib de Allah onun balasını saxlasın. Allah orada başqa qardaşın min bir bıçaq olasın. Allah onun uzunsunu yetsin. Bundan bu evin iki qədər olur uzun, ondan da çox uzun. Amin, Allah amin, inşallah. O ki mənim balalarımı o müşoğulmasından yığdı Allah'a. Bir de bak bu oğlunun parmağını müşoğul işlemişti buradan nakla daxalda. Eşen kardeş, imam söyle baktı. Değil mi? Parmağını bak işlemişti. Deyse ki apardı ben geldim. Dedim ay Allah evimize yıkışsaydı canımız sarardı. İnşallah keçek değerinizde de növbəti evimize, otağımıza bakalım. Bu da qonaq otağımızdır. Özünüz de görsünüz hansı şəraitdədir, hansı gözəllikdədir. İnşallah ümid edirəm ki, bu çəkilişə Ordubadlı dadaşımızın bax bu gözəl kişinə hər biriniz qiymət verəcəksiniz və hər bir izləyicinin də xahiş edirəm bu çəkilişə, bax bu çəkilişə hər kəs 10 dəqiqə vaxt ayırıb gözəl sözlər yazsın Ordubadlı dadaşın ünvanına. Ordubadlı qardaşın Allah canını sağ eləsin. Allah onun balasını sağlasın. Amin. Min kitab olsun. Amin. O ki bizi İşıqla çıxartdı, Allah da onu işıqla çıxarsın. Tam ben bundan artıq ona deyirim, ən gözəl balalarımı nazırlayıram, sonra da baxdı qardaşa da nazırlayıram. Allah razı olsun, gözəl, gözəli gözəl. Sağ olsun, Allah balasını saxlasın, Allah ömrünü dinləsin. Hə, ustaların da Allah balasını saxlasın, kəndində əziyyət çəkdilər. Çox yaxşı. Çok yaxşı, mən razıyam vallahi. Bundan artık mən sevincim durdum yoktu vallahi. 100 yıl qala mən belə etikə biləcəyim, beşən qardaş, mən düz sözümdür. Allah Allah. 100 yıl qala mən oğlanam, mən düzünü deyirəm. Mən neçə yerdə, 15 yıl deyir, ailə qurmuşum. Neçə yerdə olsa mən belə bir etikə bilməzdim, çok, mən düz deyirəm vallahi. Allah balasını saxlasın, Allah onun qaranlıq dünyasını işıqlı eləsin. Amin, inşallah, amin, inşallah. Ən büyük xoşbəxtlik yazıyorum, eşin qardaş. Allah razı olsun, halal xoşun olsun. Evet. Ən güzel arzularım. İnşallah Pomla bacı bəhlə qeyd etdi. Gözəl, saç fibrəsi hazırlayarsan, gəlir çəkilişimizi çəkərik. Elə bil ki, gələn ayın 25-26-sı. Niyə çay söhbəcəcəm, maaşım alacağım, bir dənə buz alacağım, kəsəcəm. 5 adam sənin yanında gələcək, 5 də mənim yanında. Belə elə bir 10 nəfər, 15 nəfər elə oxudmanı elib duracaq eləyəm. İnşallah. Çünki burada mənim qalın qacam yoxdur, stolun canım yoxdur. Narahat olma, biz onun hamısını nəzərə almışıq, başa düşürük. Elə şeylərim yoxdur, yoxsa onun sıxıntı keçirdirəm də, indi hər bu qonşudan, nə bilim, birini qohumdan əvvələmədən stol yığacaq, indi bir tər eləyib, o maaşımı da alım. Mən onu, mən evimə qurban demişəm ki, mənim evim olsun, əhdim ev olubdur. Mən qurban kəsəcəm. Sağ əlin şahanə bazını, Elmarə bazını, Gülər balanı, ümumi olmayanların başına olsun amin, inşallah. Amin Allah, amin Allah, amin, amin. Öz də yaşdan qardaş, bizə mənə demişəm. Mən demişəm ki, öz əlimin zəhməti ilə alacaq, yox uzunu. Demişəm ki, yoldaşıma demişəm ki, sənin müaqqət qeyncadın lazımdır. Elə niyyətim var, mən əzərdən deyirdim ki, ilahi, mənim evim olsun, öz əl qabarımdan heyvan kəsəcəm, əhyalın deyirim, 7 qapı dilənəcəm, aparaq qoyacaq ocağa, heç bir mənim evim olsun, deyirdim ilahi, yox yerdən maiyyət yedir. Hər namaz vaxtı Quran məhkəmənə söz demiş, Allah olsun. Allah, görsən səsini eşitir. Bax, Quran, bax, dizimi qoyum, deyirim ilahi pərvər, deyirim, yox yerdən mənim rəyim açıq. Allah səsini eşitir. Sizin sahənizdə, orada bax da qardaşın sahəsində, bax, belə eşitir. Hə, nətəz eviniz? Adı nədir? Gülvü. Gülvü? Gülvü, eviniz necədir? Xoşun gəlir? Gözəldir. Gözəldir. Sənin adı nədir? Nihat. Nihat, eviniz nətəzdir? Xoşun gəldi. Sənin adı nədir? Fəli. Fəli, eviniz necədir? Xoşun gəlir? Hə, Ruslan, ev necədir? Xoşun gəldi. Geçir. Allah Ordubad dəmin canı sağalasın, Allah köməyində dursun. Onun timsalında bütün xeyirdən insanlarımızın Allah canı sağalasın, Allah ruzudan borasın, Allah başlarına dursun ki, kasıb ailələrə yardım edirlər. İnşallah, inşallah. Öpər deyir ki, mən də yetirəcəm.
sporcu olacağım. Gideceğim, dünya çempiyonu olacağım. Ben de kaslarım var, olacağım, yetişeceğim. Diyelim de, diyelim ki, Eşen Hakim diye yetişeceğim ama ya. Diye hakikaten deyelim ona. Bak, o neler deriş, bir de bize çekişi demir o sözler. Gel görelim. Gel görelim. Gel, Ferit hansı deyelim? Ferit hansı deyelim? Sen demişim. Ha, sen hiç şey demir, sen böyüğünde ne olasın? Futbolcu olup kazandığın pulla ne iş görürsün? Kaslar yetkiye. Nesinden yetişme fikrin var? 5 tane. İnşallah Allah ağzına satsın. Allah ağzınıza satsın. Amin Allah, amin. Bu evi sen ordu bakacaksın. Sen sahnen etkinlik değil. O uşağın beni ağzıma çaktı. Balalarım da Allah ağzına. Hamımız ordu baktı kardeşler, erkek kardeşler. Öyle ki, atamın gibi bakıyorum. Ben atamı çok sevmişim. Allah rahmet eylesin. Allah sağ olsun. Allah ona rahmet eylesin. Eşim ben arzularım budur ki, ben o çok arzularım var, derişe bağlarım var. Mənim kimi sizin kimi gözü sizi geldi buradan o gün dünyanın dibinden çıxar deyip. Vaxt gelir, o bir vaxtı kardeşim gelir bura. Bak heç vaxtı derim, ona bakan işin minnettarınızı bildirin. Söhbet ondan getirir maddiyyətlə, hörmət ayrı şeydir. Heç vaxtı onun yaşlılığı etmeli, beşə kardeşim. Əminin, dayının, kardeşin, atanın eləmədiyini. Bənə. Tanımadığınız bir insan et. Geç, bağlı, ata, bağlı. Burada ses eko verir. İzleyicilerimiz yorulur. Demek değerli izleyiciler, bir mətbəximiz, özür istəyirəm, hamamımız hazır değil. Onda inşallah yəqin ki, yəni bu barədə... Erşak kardeş, bir dənə... İnşallah, Famila bacı, işimiz çoxdur. O barədə söhbət eləmişik, yəqin ki... Bir tane olsa da yakışırlar. İnşallah, inşallah. Famila bazı, böyle səbirli ol. Evet. Səbirli ol. Bak, hala verirsiniz, verirsiniz. Ma, heç vaxt verim. Orada baktık, el olurdu ki, yaşamadım. Sən cebinden pul çatmıyordun, ismarın bunu. Eğer sen yadından çıkıbdı. Ne mende oluyordu, ne kimde. Ama sen eləmişsin. Allah haklı, sağ ol. Allah dadına yesin. Allah balına sağ ol. Ben de gül baralara göre eləmişim ki, onlar geleceği. Onların geleceğini Allah bilsin. Ben gözünü kalır. Ben de indi. İndən belə evim hazır oldu. Mən də bunların təhsilində İnşallah. Kömək edəcəm ki, qoy görüm bunları oxuda bilirəm. Heç olmasa özümüz bir gün görmüşük, balalarımız bir gün görsün. İnşallah. Nizami qardaş. Aynı Nizami qardaş. Allah çox xeyir versin qardaş. Biz gedirik sizə də, Ordubadlı qardaşa da. Allah belə bir ev sizə qismət eləsin. Amin inşallah. Amin inşallah. İnşallah. Hamımız arzumuz olsun. İnşallah. Amin Allah. Amin Allah. Olmayanlar da. Gözünə çıxar eləsin inşallah. Oğul balamız, balanın ailəni, anamın əllərini öpürəm. İnşallah ustan ehtiyatlı keçən dəfə yıxıldın. Məni peşman eləmir. O sən o sən var. Bu evdə çox nəfəslər var. Sizi demirəm eşim bəli. Allah hamı deyir ki ay Allah, ne, bu, bize de kişisinler, ay Allah, bu ne yaş oldu, birden bire geldi. Yani diyelim ki kadın alın. Ehtiyat dolu, ey anlatım diyorum. Ya, peşman eleme beni. Ha valla, ben peşman eleme. Mənim evimde olacağım. Değerli izleyiciler, evimiz necədir? Xahiş edirəm, şərh bölümünde yazın. Xahiş edirəm, evimiz necədir? O barədə şərh bölümündə yazın. Oxuyaq görək, evimiz xoşunuza gəldi, gəlmədi. Zaman bir dənə qapıların hamısını ört. Rəhmət olmasa. Halal olsun, Ordubadlı dadaş sizə. Ordubadlı dadaş, ananızın südü sizə halaldır, qardaş. Anasının əlindən öpürəm. Mən də öpürəm. Elə ananın qarşısında baş əyirəm. Vallahi. Onun anasının qarşısında baş əyirəm. Əllərindən öpürəm. Çox sağ olsun, Allah balasını saxlasın. Allah özünü ümrünü mütaq eləsin. Qaranlıq dünyada ışıqlı dünya çıxarsın ona. İlahi pəlver deyər, dünya durdursan, sən ona kömək elə, onun üstünü bir, o da bizim kim kasıları əl tutsun. İnşallah. Belə, dəyərli izləyicilər, bugünə olan üçüncü videomuzun çəkilişi sona çatdı. Çəkilişimizi qısa edirik ki, efir vaxtına hazırlayıb verə bilək. Allah dikənə də can sağlığı versin, dikdirənə də içində amin, yaşayana da. Amin. Ordubadlı dadaş bu dünyada sizə evdikdir. Uca Allah Ordubadlı dadaşın evini cənnətdə tiksin, inşallah. Amin Allah. Və Ordubadlı dadaş kimi bizim şirrəhli bütün insanlara... Tüm insanlara, həqiqətən, dəyərli izləyicilər, özünüz də görürsünüz, şahid olursunuz. Bizim bu xeyriyyə işlərdə Ordubad, ümumiyyətcə Naxçıvan bölgəsində yaşayan bizim xeyirxalq insanlarımız necə dəstək olurlar
Ve ümumiyyum bütün xeyirxah insan, her şey göz qabağında, değeriniz edilir. Benim demeyim artıqdan da özünüzlə görürsünüz, şahit olursunuz. Bax, misal üçün bizim digər Ordubadlı dadaşımız var. Allah onu da canı sağ etsin. Amin Allah. Yani o da bir evin pulunu indiyənə qədər, yani bu 2 ildə 23 min manat, 2 il ərzində 23 min manat Ordubadlı dadaş. Yani digər, o biri dadaşımız, yani belə deyək də, adlarının seçilməsini istəmirlər. Yani karantin dövrü və ümumiyyət ondan əvvəl, misal üçün Əlağə qardaşın evinin tikintisinə 2000 nə qədər, 2000 neçə yüz dollar göndərmişdi. Elə tək karantin dövründə, 10.000 manata yaxın, 10.000 manata yaxın ərzaq məhsulları alınması üçün bizim, bax şəxsən mənim öz evimin tikintisinə Ordubadlı dadaşımız, yani söhbət belə deyək də, Ordubadlı dadaş 1, Ordubadlı dadaş 2 deyək də, izləyicilərimiz də bilsin. Deməli, Ordubadlı dadaş 1, Famili Bazının evini tikən, Ordubadlı dadaş 2, deməli, karantin dövrü və digər işlərdə yardımlar göndərən qardaş, dadaş deyək. Deməli, bizim şəxsən öz evimizin tikintisinə dadaş dəfələrlə yardımlar edib. Bax, sonuncu səfərdə, indi qeyd etmirəm burada nə qədər yardım edibdi. Çünki bunu inşallah son bir 10 gündən sonra açıqlama edəcəm. Allah dadaşları, bütün xeyirxah insanları, bütün ev, bütün bizim görülən işə maddi, mənəvi bir layiq, bizim çəkilişə bir layiq verirsə, ona da canımız qurban olsun. O da bizim xeyirxah ordumuzdur. Bax, bir layiq verib, bir şərh yazıbsa, orada bir Allah xeyir versin sözün yazıbsa, elə bilsin ki, o evin birində bax, o insan yazıbdır. Hər kəsin ürəyindən keçir, yaxşılıq etsin. Bunu, yəni, bizi kimsə, kim izləyirsə, bizim hər gün videomuzu 10.000, 12, 13.000 insan izləyir. Onların hər biri bu işi görmək istəyir. Ancaq fərq ondadır ki, maddi imkanı buna imkan vermir. Elə bilsinlər ki, onlar da tikibdir. Əgər bu günlərin, bax, bu gecənin bu gözəl çağında onlar sevinirsə, Famili Bazının 3 övladının bugün rahat mənzillə, rahat şəraitlə təmin olunmasına onlar sevinirsə, elə bilsin ki, elə bu evi o insan tikibdir. Allah hər birinizdən razı olsun, Allah Azərbaycanımızı qorusun. İnşallah, dəyərli izləyicilər, Allahdan çox yox, 10-ca il ömür istəyirəm. İndən belə 10-ca il ömür versin mənə, yəni 45 yaşım tamam olur 15 il, 10 ildən sonra. 100-cü evi çəkim ilə həmən 100-cü evin həyətində Allah canımı alsa alsın. Ancaq 100-cü evdir. Məqsədim 100-cü evi tikməkdir. Yox, yox, sən gözəl insansan. Atamın görə bu düz sözümdür. Sən ürəkdən yuxasan. Allah haqqı, sən çox yaxşı insansan, xeyirxah insansan ki, gör, sənin o dünyada yerin cənnətdir. Ona görə ki, sən bizim, gör, necə dənə adamı sevindirmişsən. 5 dənə adamı sevindirmişsən, necə dənə oradakılar sevindir. Hələ bizim evdə 5-dir. Gör, hər evdə 5 gör, necə edirik. Burada 15, 2500. Allah sənin yerini cənnət eləsin, orada baxdı qardaşında o. Həmçinin yerini cənnət eləsin. Ən gözəl dünyada, ən gözəl insansan sən. Sən nətər olaqın, ən gözəl insan dünyada bir-birinə belə pişka verirsə, deməli o dünyada gözəl bir insandır. Allah sən görmək nə qədər pişkalar vermişsən, pişkalanmışsan. Allah razı olsun. Deməli, dəyərli izləyicilər, biz birinci çəkilişimizdə Elnarə bazının hesabını hesablayarkən orada bir kiçik yanlışlıq etmişik, təxminən 27 manat neçə qəpik. 30 manata yaxın yanlışlıq etmişik, yəni onu da bərpa etmişik. Sabahki çəkilişlərimizdə inşallah həmən etdiyimiz bərpanı sizlərə qeyd edəcəyik və bizim hesabımıza yenidən digər şəxslər maddi yardımlar göndəribdi. İnşallah sabahki çəkilişlərimizdə elan edərik Allahın köməkliyi ilə. Dəyərli izləyicilər, Paşa qardaşın da yanına gəldik. Paşa qardaşlar da həm səhhəti ilə bağlı, həm qardaşların göndərdiyi yardımı Paşa qardaşa çatdıracağıq. Paşa qardaş, axşam xeyir, necə sən də varacaq? Allah şəfanı versin inşallah. Paşa qardaş, bizim xeyirxah qardaşlarımız sizin sizə əvvəl də yardım göndərmişdi. Rusiyadan Yevlax rayon sakinləri Məhəmməd və Emin qardaşımız 1000 rubl göndəribdi. Qardamız yoxdur, 25 manat ödəyək. Zərər yoxdur inşallah. Ha, heç də qalsın, qalsın. Sağ olun, çox sağ olun.
Baba sənindir. Babalar sənindir. Yerini çıxdı. Siz çürütün buna ne çıxın? Bir yeni beyanını. Mesela bu. Heç nə, başa gedirib sözündən, qulluğundan, ürəyi nə istəyir? Sən Allah. Yox Allah. Meyvədən. Yox, topa yox. Yəni birbaşa evdən gəlmiş ki, yoxsa elə yol gəlsə. O qədər. Evdə ərzanız adı var, Leyla. Hı? Sən Allah var. Ürəksiz deyirsən. Bu inşallah sabahınızda da sizə pazarlıq edəcək. İnşallah. Ya hansını işlərsiniz? Hayırlı olsun. Göstərin də bazarlıq gətirəndə bilək. Çıxlar, bilək. Elif, boş da. Yəqin süpəsin yalışır. Sərbi yoxdur, istəmirəm. Olsun, nəmiş qanadı, aldanmış. Ha, oldu. Paşa, get. İnşallah qadanalım. Nə yardım olsa, elə biləm sabaha bir sünə sizə ərzah yardımı gətirəcəm inşallah. Oldu, sağ ol. Sağ ol, qada görməyəsən.